Sen onu düzelirsen evlenme Mehmet ya, evlen. Dur lan. Sen. Özümüz. Kızın küreğine o kadar kalbim kıracaksan diye kimse yazmasın hardasan. Sevgilim hardasan yazmasın sana. Allah biraz da etim tökleri o şeylerden. Sevgilim hardasan kıtar ya. Sevgilim hardasana bakayım. Harda olarak işte olarak da. Duygusu, bir şey diyeyim, bir adam, ben hemşe bunu deyirəm, bir adam eğer ne vaxtsa size yalan danışacaksa, elə ilk görüşdə də danışacak. Bir adam eğer size yalan danışmayacaksa, ciddi adam olacaksa, öyle ömür boyu elə adam olacak. Ona göre süyünü olmayan her şey gözəldir. Təbii, real olan her bir şey gözəldir. Olara demirəm, belki de o hisler var, belki de o məndə də olacak. Belki de o şeye sonra özüm özüme diyeceğim ki, mənə bak, gör mən boyda adamı necə erittiler, mum elədiler, mən indi saat 12'de eve gelirim. O, onlar da olabilir. İnşallah. Mən valla özüm özüme güləcəm ama belki de onu eləyəcəm. Ama ki... size bir şey diyeyim. Bak bu danışan, belə danışan insan aslında ürəyinin dərinliklərində onu istəyir ha. İstəyən adamsın. İstəyir və gözləyir. İstəyən adamsın. Mən də sənə ancaq onları arzu edirəm. Sağ olun. Bir də üzüyümə baxıb elə bilməyim mən nişanlı evliyəm. Belə belə takıram. Yox, elə bir xəbər olsun mən çoxdan çatdıram. Elə belə takıram yani. Hara istəyirsiz takım.